Biləsuvar rayonunda 5 gün əvvəl çayda batan oğlanın meydi sudan çıxarılıb. Belə ki, 2005-ci il təvəllüdlü Elçi Nasifoğlu Mehdiyev fevralın 25-də həyətdə velosipedlə oynayarkən Balharı çayına düşüb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Sularda Xilasetmə Xidmətinin dalğıc xilasediciləri çayda batmış 12 yaşlı Elçin Mehdiyevin cəsədini sudan çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Hazırda faktla bağlı Biləsuvar rayon prokurorluğunda araşdırma aparılır.